Qubanın Ucqar Muçu kəndində yanğın hadisəsi baş verib. Reportun Şimal Bürosunun verdiyi məlumata görə, Qubanın ən ucqar və rayon mərkəzindən 80 kilometr məsafədə yerləşən kənddə ot tayaları yanır. Hadisə kənd sakini Yarqulu Şahverdiyevə məxsus yaşayış evinin həyətində baş verib. Yanğın barədə Quba yanğından mühafizə xidmətinə məlumat verilib. Hadisə yerinə 2 yanğın söndürən maşın və canlı qüvvə göndərilib. Yerli sakinlər yanğını qonşuların köməkliyi ilə söndürməyə cəhd edirlər. Havanın küləkli olması alovun güclənməsinə şərait yaradır.